Hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Siz bir özəl media layihəsi olan özələ baxırsınız. Hamınıza xoş gün, xoş axşamlar arzulayıram. İndi hal-hazırda işdən evə qayıdıb ekran önündə maraqlı, əyləncəli, musiqili bir veriliş axtarırsınızsa, elə saxlayın kanalı, düzgün ünvandasınız. Doğma ARB TV-dəsiniz. Baxmayın ki, verilişimizə həzin lirik bir musiqi ilə başladıq, amma verilişimiz çox əyləncəli olacaq. Çünki bu axşam bir neçə gün bundan öncə keçən həftə kariyerasında, yaradıcılığında bir yeni layihəsini, klipini və mansını təqdim edən çox istedadlı səsini və avazını çox sevdiyim Çinarə Məlikzadəni dəvət etdik. Çox sağ olun, təşəkkür edirəm. Mən də sizi salamlayıram, hər kəsi, bizi deyən hər kəsi salamlayıram. Bizi izləmədə qalın, doğrudan da çox maraqlı olacaq. Çünki bəli, qonaqlarımız da yaxşıdır. Eynən. Və eyni zamanda son illərdə işgüzarlığı ilə seçilən və uğurunun əsas səbəbi məhz budur. Çalışmaq, çalışmaq və çalışmaq. Mətin, bugün bizdədir, sən də xoş gəldin. Bu studiya sizin hər birinizə çox doğmadır, əzizdir. Bəli, bəli, bura bizim evimizdir. Eynən, eynən. Ekran qarşısında olan tamaşaçıları da salamlayıram. Sağ olun ki, bizə baxırsınız. Bəli. Və Çinarə düzgün qeyd elədi ki, yaxşı bir olacaq. Məncə də. Eləncəli olacaq. Çünki biz bir siz buradasınız. Bir çünki siz buradasınız. Çox gülürük. Biz Çinarə ilə ümumiyyətlə bir araya gələndə hər zaman karakterimiz o qədər uyğun, oxşarlı ki. Amma pozitiv mahnılar da var. Əyləşin dostlar, xoş gəlmisiniz. Və bir qonağımız da bizi öz kürsüzündə gözləyir. Onu da salamlayaq ürəkdən. Çox istedadlı bir dostumuz. O həm aparıcıdır, həm ifaçıdır, həm də eyni zamanda Çinarə Məlikzadənin komandasında artıq yeni bir iş fəaliyyətinə başladı. Toğrul Art deyə sən də xoş gəldin. Xoş gördük. Xoş günün burada olsun. Xoş əhval var. Ekran başında əyləşənləri də elə o xoş əhval arzu edirəm. Məncə də gəlin mən sizə qəşəng bir çay süzüm. Hər zamanki kimi o qəşəng parla. Çay bizə lazım olacaq bugün. Ona görə ki, boğazımızı yaşlayacaq, yaşlayacaq. Sürətlərimiz var, hazırladıqlarımız var sizə. Biz bayaqdan ona gözümüz qalmışdı onlarda şimdi. Cinara, bu arada mən sənə bir şey deyim. Klip təqdimatındakı geyimində də gördüm. Bilmirəm, bu bir PR-dır, nədir? Son zamanlar sənin geyimində məhz bizim bu çaydan kimi, bu bardaq kimi belə qaşmaş, belə çox üstünlük verirsən. Nədir bunun səbəbi? Bu bir yoldur, təzə bir, özünə bir yeni aksesuarlar mı hazırlamışsan? Ya bir son zamanlar xoşuna mı gəlir sənin bu qaşlar? Nəsə, hə, son zamanlar xoşuma gəlir. Mən əslində planını heç bir iş görmürəm axı. Ona görə, nəsə, bu aralar belə qaşdı quşdu olmaq istəyir. Qaşdı quşdu. Qaşdını başa düşdüm, amma quşdını başa düşmədim, Çinarə. Amma parıltını ən gözəl daşıyanlardan biridir. Hədə səhnə adamına çox yaraşır. Səhnə adamına çox yaraşır. Səhnəyə məncə çox yaraşır. Məncə də. Ona görə xoşuma gəlir. Mikrofonlarda, məsələn, qaş olanda qəşək görsən. Fincanlarda, şəkillərdə və s. belə axır. Bizim bugündən, məhz sizinlə olan buraxılışdan, bizim verilişimizə yeni bir üz daxil oldu. Yeni bir qəhrəmanımız. Adı Şəmşəmdir. Şəmşəm. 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 Adı diqqətinizi çəkdi. O çox yaxşı mahnılar oxuyur. Və hər dəfə o bizim qonaqlarımıza onların xasiyyətinə, xarakterinə uyğun mahnılar oxuyur. Və mən istəyirəm ki, ilk Çinarə ilə başlasın. Şəmşəm efirdədir. Diqqət ekranlara. Görək Şəmşəm Çinarə Məlikzadə üçün nə hazırlayıb? Sənin üçün də hazırlayıb. Rəssamla birlikdə bu arada rəssamı da görmürük. Onun da səbəbini soruşacağım. Niyə təksən deyə? Birazdan. Birazdan soruşacağım səndən. Diqqət ekranlara Şəmşəm Çinarə üçün oxuyur. Çinarə öz-özünə dedi, yaman gözəl çəkil ad Buruq saçlar qalqalı, səhnədə əsir yerlənir Səs gəlir hər kükdən Çinarə yalan sən gülməli söylənir Çinarə bir zarafat, özünə tam ciddiyyət Duetləri bitməz heç, nənə gələcək də həsrət Buruq saçlı Çinarə, mantılarla sən rənglən Tamı gülərsən, oxu səhnə hər an səndən bəzəlsin
Çinara bizim Şəmşəm sənə buruq saçlı Çinara dedi. Dedi bu yaxınlarda klip çəkdirdin deyir. Dedi vah nə gözəl çəkdi. Duetlərim də deyir çoxlu-çoxlu. Şəmşəmlə razısan buruq saçlı? Hə, razıyam. Saçlarım buruqdur və saçlarımı sevirəm buruq. Bəs bu gün niyə buruq deyir saçlarınız Çinara? Nə bilim bu günləri belə eləməyə qərarına gəldim. Sən çox Çinaraya necə deyim? Çox, yox, ona ismarış göndərmə. Çünki Şəmşəm səni də unutmadı. Çinara xanım da hani oldu. Amma çox şirindir Şəmşəm. Şirindir. Sizi bahane edib Şəmşəm qan elədi, rəqsi nəfsi verdi sizə. Şəmşəm rəqsi bir başqaydı. Gəlin görək Şəmşəm mətin üçün nə hazırlayıb. Aha. İki dost, iki can deyirler hələ burdayız, sabah nə olacaq? Ama duet ortağıyım, biz səhnədə hər an yan yana. Bugün ritm tutmuşuq, sabahı kim bilir daha? Bir-birinə söz atar, gülüb keçirər hər an. Bəzən mıhlılar yazar, bəzən də çay içərlər, dinç gincə. Hələ ki birlikdəyik, deyirlər əlləri cibdə. Mikrofonu tut, sazı vurma, team rəssam var burada. Hələ ki bir yerdəyik, sabah necə? Bilmirik, ona görə də qardaş bu anı yaşa. Mətinlə rəssama deyir ki, hələ birlikdəyik, sabaha bilmirik necə. Yəni, çünki biz çox duet ortaqları görmüşük, amma sonra ayrılıblar. Həyatda hər şey ola bilər. Sizdə də ola bilər. Yəni, sən bugün tək gəlmişsən. Mən heç vaxt, yəni demirəm. Çünki, heç vaxt demirəm. Bəli, demirəm, amma düşünmürük. Hal-hazırda o haqda düşünmürük. Belə bir ideyamız yoxdur. Belə iş bildiyiniz çox yaxşı anlar, amma bugün yaxşıdır. Niyə təksən? Bugün niyə təkəyəm? Rəssam bir proyekt var, onun üzərində işləyir və özünə söz verir ki, o proyekt bitməsə, mən studiyadan çıxmayacağam. Çox ciddi bir proyektdir, yəni duetdir. Tək yoxsa? Yox, duet oxuyur. Nuray Şalı var, tanırsınız da onu. Ondan gözəl bir duyeti gəlir. Deyəsən, indicən pozulub bunların. Yoxsa ayrılığın rüzgarı gəliyor. Məndən də incimişdilər də. Mən rəssamla oxumuşdum bir yerdə duyet. İncimişdi məndən. İndi bugün nəyə bir yerdə oxuyaraq. Hələ inciyə bağışmayacaq, sizi bağışlamayacaq. Toğruldan bir danışaq görək, Toğrul necədir? Həm ifaçı, həm aparıcı və eyni zamanda Çinara Məlikzadənin komandasında çalışmaq. Çünki bir müğənninin həm də bir prodüser kimi fəaliyyət göstərməsi biraz... Belə deyim də, ekran başında əyləşənlərə biraz yad simi ola bilərəm, amma həmişə kadr arxasında var olmuşam bu sahədəyəm. Prodüser kimi fəaliyyət göstərmişəm qonşu kanalların birində. Amma profesional bir səhnə insanı ilə prodüser kimi işə başlamaq, mən düşünürəm ki, elə ən uğurlu seçim oldu Çinara xanım. Sağ olsun ki, bu iş birliyinə o da cani könüldən bir hə dedi. Elə de yoxsa? Elə. İfaçı məsələsinə gəldikdə isə hobi olaraq musiqi ilə məşğul oluram. Birazdan qismət olsa dinləyəcəksiniz. Amma yaradıcılığımın bir belə deyək də professional yönünü isə Çinara xanım da əksini görəcək. Bəli, sən Çinara xanımdan düşünürəm ki, musiqi baxımından da öyrənəcəklərin olacaq. Əlbəttə. Onun canlı ifalarından. Toğrul özü də çox istedadlı insandır və çox gözəl enerjisi var. Görür ki, mən biraz belə getgənliyəm, belə düşür də ruhum dəyişkəndir. Gəlir məni, həmən güldürür, özümə gəlir. Çox belə böyük danışma, məncə tamamlaya bilirik. Bir-birimizi yəni. Bütün ola bilirik. Hələ ki, hə, yaxşı başladık. Maşallah. Dostlar, biz duetlə başladık, amma indi sizi ayıracaq. Mətin bizim üçün bir kəhətlə bundan öncə yeni bir mahnı çıxdı solo olaraq. Dedim, yenə də solo. Bugün nədirsə? Mən bir məqamı deyim. Şəmşəmin toxunduğu məqamlardır bana. Orada mət deyir ki, çox yumor hissliyinə toxundu. Doğrudan da özünü məxsus çox mətinin yumor hissi var. Sonra toxundu, o mikrofon əlindədir, çəkilin. Doğrudan da il ərzində ən çox konsert verən gənclər siyasındadır, mətinlə rəssamlardır. Demək ki, təlabat var. Konserti, mən konsert edirəm deyə bir şey yoxdur. Təşkilatçı təklif edir, çünki o bilir ki, onun məkanını mətin dolduracaq. Yəni, siz bu məqamlar çox önəmlidir, ona görə də uğurlarım bol olsun. Siz özünüz də bilirsiniz, onların konsert verdiyi kontingent elədi ki, gənclərdir və onları dəvətnami ilə o qədər doldurmaq mümkünsüzdür. Sadəcə mən Şəmşəmin o müşahidə qabiliyyətini eləmdə alıq. Razıyım, o zaman Şəmşəmi alqışlayırıq və təşəkkür edirik gənclərə. Mətin, sən də işləyəkmi yeni mahnını? Var mı əlavəm, mahnı ilə bağlı deyəcəklər? Heç bir əlavəm yoxdur. Öz amplamızdayıq, davam edirik. Səhnə sənindir, buyura bilərsən. Yeni mahnı xeyirli, uğurlu olsun. Təbrik edirik, heç vaxt darıxmayasan.
Darıxmaqsa öz-özündə də gözəl bir hissdir. Yəni, demək ki, həyatda sənin bir dəyər verdiyin insanlar var. Darıxdığımız insanlar da düşünürəm ki, dəyər verdiyimiz insanlardır, sevdiyimiz insanlardır. Darıx, amma tez bir zamanda o hissiyat qovuşmaqla əvəzlənsin, nəticələnsin. Darıxmağın özü də gözəl bir şeydir. Əlbəttə ki. Əyləş əzizim, çox sağ ol. Hörmətli tamaşaçılarımız, siz özələ baxırsınız. Verilişimizin baş sponsorundan danışmaq istəyirəm sizə. Söhbət Berqa çaylarından gedir. Azərbaycanımızın, ölkəmizin Berqa adlı, dadlı, ləzzətli bir çay markası vardır ki və o marka, o çay hamımızın evində var. Berqanın müxtəlif 6 dadında 6 çeşidi vardır. Hansı ki Bergamot, Royal Ceremony, Feel, Enjoy, Dream, Jasmine. Bax, hər biri öz-özündə dadlı və ləzzətlidir. Və bu axşam biz qonaqlarımıza da bizim verilişimizin baş sponsoru Berqa çaylarından hədiyə təqdim edəcəyik. Çox sağ olun, minnətdaram. Əziz qonaqlar, bizim verilişimizə gələnlər studiyamızı əliboş yola salınmır. Ona görə də çox sağ olun. Yaxın bir aylıq çay təminatınız var yəni. Biləsiniz yəni ki, özü də ki, hansı çay? Berqa çayı. O, Berqa ki, əhvalımızı xoş edir. Nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə Altun Saraydır. Altun Saray yeni mövsümə tam olaraq hazırdır. Altun Sarayda toy edənlərin öz büsatını, öz xoş gününü bu məkana etibar edənlərin sayı hər gün artır. Altun Sarayda təkcə toylarınızı, büsatlarınızı deyil, həm də hörmətli tamaşaçılarımız eyni zamanda siz şov proqramlarda hər gün iştirak edib gözəl günlərinizi, ad günlərinizi qeyd edə bilərsiniz tanınmış müğənnilərin iştirakı ilə. Bundan əlavə VIP otaqlar və karaoke. Oxumağı sevənlər üçün də Altın Saray sizin ixtiyarınızdadır. Yaman deyəsən, çoxdan da bir-birinizi görmürsünüz, belə bol-bol söhbət edirsiniz. Hətta mənə imkan vermirsiniz ki, mən sponsorlardan danışım. Dinarə xanımla bir araya gələndə, həqiqətən deyək. İndi isə bir rubrikamız da bizim nədir? Bizim deməli, kompüterimizdə, bazamızda çoxlu suallar var. Biz ona çoxlu suallar göndərmişik, özü qarışdırır və qarşımıza suallar atır, göndərir. İndi gəlin, görək kompüterimiz bizim üçün hansı suallara hazırlayıb. Hazırıqmı? İlk sualımız... Sizi hansısa müğənniyə bənzətdikləri zaman nə hiss edirsiniz? Məni. Ümumiyyətlə, sizi bənzədiblər. Məni bənzədirlər, ən çox Johnny-ə. Johnny-ə? Bəli. Bu sənin qıcıqlandırmır? Xeyr, qıcıqlandırmır. Yəni, Johnny-nin özünə məxsus bir tərzi sənəti var. Məndə də eyni, yəni. Ola bilər, üz cizgilərimiz biraz oxşasın. Hər yerdə də deyirəm ki, xalam oğludur. Onu fürsətə çevirib. Çinar, səni kimə bənzədiblər? Məni nəinki müğənniyə, məni bütün tanımışlara bənzədiblər. Hətta deyərdim ki, da bənzətmədikləri adam qalmış. Məsəl üçün kimlər? Yəni, kimə bən... Ən çox Şakiraya bənzədiblər, saçlarımdan dolayı. Hətta Türkiyədə konsert verəndə də qışqırırlar, Türkiyə Şakira. Soram kim olub? Çox adam olub, bu aktrisalardan da olub. Salma Xalqı çox oxşadıblar. Bu səni istəndir? Yox, mənə xoşdur. Bəlkə adını çəkdiyin xarici, əcnəbi ulduzlar olduğu üçün səni əsəbləşdirmir. Bizimkilərdən kimlərsə müqayisə etsələr. Mənə problem yoxdur. Əslində, mən düşünürəm ki, ifaçının ən böyük xoşbəxtçiliyi ondan ibarətdir ki, onun səsini heç kimdən səhv salmayasan. Yəni, eşidəndə biləsən ki, Çınarı oxuyur, biləsən ki, Mətin oxuyur, Toğrul oxuyur və başqa. Toğrul əlavəm var? Yox, əlavəm yoxdur. Mən onların xəsiyyətlərini kimi... Toğrul tupaka oxşur, prosto ağ deyirsən. Bayaq dediyimin orisi buydu. Növbəti sualımız. Şəxsi həyatınızla bağlı medianın yanlış xəbər yaydığı hallar olubmu? Çınarənin, deyəsən, bir neçə ay bundan öncə xəbəri çıxmışdı ki, futbolçu ilə nəsə ailə həyatı qurma xəbəri. Ailə həyatı qurmaq deyəndə, mən bilmirəm niyə görə ancaq mənə ünvanlanır, deyəsən bu suallar ailə ilə bağlı. Mən bilmirəm, kompüter çıxardıb qabağımıza, heç bu təsadüfdür. Məndə necə olub? Məndə bir ara söhbət gəzirdi ki, mən hansısa böyük bir iş adamının oğluyam. Yəni, çox dəhşət, oliqarxıq. Elə bir şey yoxdur. Elə bir şey yoxdur, yəni. Tək ki, doğru olsun. Bax, Mətin çox yaxşı bir mövzuyə toxunur. Şəxsi həyatda yəni də təkcə sevgi, eşkdən söhbət getmir ki, Çınarə. Başqa, mediada şəxsi həyatınla bağlı yanlış xəbər olubmu? Yanlış xəbər... İcazəniz varsa, mən cavablayım. Buyurun. Çınarə xanım da belə deyək də,
Son dönemlerde böyle bir tendensiya yaranmışdı ki, hansı evlə qonaq çağrılırsa, orada ilk məsələ başlayır. Şəxsi həyatında frankeslə nişanlı olsa və s. Amma bir dəfə sual verilmərdi ki, bu ay bu dövlət tədbirində, bu ölkədə olmuşsunuz, bu ölkədə konsert. Halbuki Cinar xan bir ay ərzində 3 dəfə xarici ölkəyə gedir konsertlə əlaqədar. Amma bu şəxsi həyat məsələsi hər qonaq olduğu yerdə mütləq ki, Cinar xanın şəxsi həyatı məsələsi sual verir. Ümumiyyətlə, bu nəzər salsaq, bütün populyar insanların həyatına, populyar insanların həyatı hər zaman maraqlı. Maraqlı gəlir. Ki o nə cür yaşayır, nə yiyir, bəli, hər bir şey maraqlıdır. Amma Ama sevdiğim sənətçinin çox özəlinə girən adam deyiləm. Bu təbiət məsələsi. Sənətini, mahnılarını dinləyirəm. Təbiət məsələsi. Hətta mənə deyirlər ki, o çox pis insandır belədir, amma məni maraqlandırmır. Mənim mahnısı xoş gəlir, ona görə dinləyirəm. Mən özüm də bir dəfə evli olmuşam. Ayrılmışam, məsələn. Tamam. Keçdik. Növbəti sualımız, görə kompüterimiz bizə indi hansı sualı hazırlayır? Ya Allah. Hansı müğənni ilə heç vaxt duet oxumaq istəməzdiniz? Dədədədən. Bilmirəm. Qırıb baxıracaq. Çox, çox qalmaqalı sualdır. Çətin sualdır, qalmaqalı. Mətin, səndən başlayaq. Məndən başlayaq. Mən bilirəm, rəssamla istəməzdim. Mən də mətinlə. Aramızı 100% alacaqsınız siz bu efirdə. Bu elə bir sualdır ki, bu suala cavab versək, o demək ki, bizim kimdənsə şəxsi qərəzliyimiz var da yəni. Yox, şəxsi qərəz məsələsi deyil, yəni çox sizin profiliniz deyil, yəni oxumaq. Düşünməmişəm mən yəni. Nəyə görə, yəni onsuz oxumayacaq da, nəyə görə o insana bunu çəkəcək? Yəni, ad yoxdur, ad yoxdur. Niyə o fikirləşək ki, biz bununla oxumazdıq, frankeslə. Ad yoxdur, amma oxunmayacağım insanlar çoxdur. Var. Çoxdur, okey. Əsas mübarizəyəndə də yəqin var da, Çinarə. Məndə də təbii ki, çoxdur, amma yəni dediyim kimi də oturub fikirləşməmişəm ki, mən bu insanlarla oxumaram. Məsəl üçün, bu son dövrlərdə dəbdə olan meyxanaçılar var, hansı ki, onlar tez-tez təklif göndərirlər, amma onların təkliflərinə yox cavabı gəlir. İndi mən ad çəkmək istəmirəm, amma bildiyimiz göz önündə olan yəni meyxanaçılardır, hər gün efirlərdə olan insanlardırlar. Amma hələ ki onların istəkləri, yəni təklifləri göydə qalıb, yəni hələ ki o deyil. Növbəti sual. Ən böyük peşmanlığınız hansı mahnını ifa etmək olub? Oo, maraqlı sualdır. Vay. Çox sağ ol kompüter, gözəl sual vermisən. Ən böyük, məsəl ki, oxumusunuz, demişsiniz, gərək oxumazdım. Məndə deyəsən Qəbərdi. Gərək yoxuydu. Qəbər adına görə? Hə, də yəni. Negativ ötürür, Qəbər. Qəbər, hə. Bəddua edirsən insanlara, ona görə. O mahnını çıxardırsan repertuardan. Çıxardırsan deyəndə heç oxumuram demək olar ki. Yəni, mənə uyğun mahnı deyil də. Bəs niyə oxudun? Bilmirəm. O maraqlı odur ki, peşman olduğum bir mahnı var, amma adını deməyəcəm. Niyə? Onun sevənləri var amma, hə, o mahnı. Ümumiyyətlə, kaş o mahnı olmayaydı. Var elə bir şey, yəni var. Çox sağ ol, kompüter, minnətdaram. Qısa reklam fasiləsinə ayrılırıq. Reklamlardan sonra özəl davam edəcək. Kanalı dəyişməyin, siz ARB TV-yə baxın. Özəl. Yepyeni bir mahnı, yepyeni bir mahnı və keçən həftə təqdimatını etdiyimiz Gizlətmirəm mahnısı çox qəşəng mahnıdır. Çox yəni, sağ olun, təşəkkür edirəm. Bu gün bir daha dinlədim və mahnını, doğrudan da elə mahnılar var ki, bir neçə dəfə dinlədikdən sonra sən o mahnını tam olaraq anlayırsan, deməkcə, bu mahnı o mahnılardandır. Şəxsən mənim üçün, yəni bir dinləyici olaraq. Biraz danışaq bu klip təqdimatından. Danışaq, mən bu mahnıya görə Fərid ağaya təşəkkürümü bildirirəm. Musiqisi onundur, aranjman da ona məxsusdur. Fərid ağaya sözləri Tofiq Sədrəddinə məxsusdur. Axır ki, onun adını düz derim. Synth pop janrına toxunmaq istədik, dedik biraz fərqlilik olsun. Və təqdimat haqqında onu deyə bilərəm ki, çoxdan da mənim fikrimdə var idi ki, media nümayəndələri ilə, televiziya işçiləri ilə bir araya gəlim. Və həmkarlarınızdan. Bəli, həmkarlarımızdan görüş təyin edeyim. Elə bu mahnı da məndə çoxdan hazır idi. Sadəcə olaraq bir çox rejissora göstərmişdim. Nədənsə alınmamışdı, gəldi Şövkət Fikrət qızı, onu da salamlayıram. Hüseyin bəy, onun həyat yoldaşı, bizim klipimizin operatoru, onu da təşəkkürümü bildirirəm. Nəsə onlara qismət oldu. Bəli. Və çox sevə-sevə də qəbul elədim. Necə deyim, çox rahat getdi bizim klip çəkilişimiz, çox maraqlı, çox əyləncəli. Yəni, Toğru da orada var idi deyə, təbii ki, bir problem olmadı. Çox mühtəşəm keçdi o çəkiliş prosesi də. Bilirsiniz, klipdə çox gərginlik olur, bu tapılmır, burası qırıldı, bir də təzə.
heç bir axsaqlıq olmadan o qədər gözəl Çınarı xanımın aurası da bunun üstünə gəldikcə çox möhtəşəm bir şey. Mahnı, klip, dostlar, Mətin də oradaydı, rəssam da oradaydı. Sonra bizim dostlarımızdan Mərdən kim var idi? Mərdən Kazımov oradaydı. Eyni zamanda sizə də təşəkkür edirik. Ona söz də böyük məmnuniyyətlə. Və digər həmkarlar, Şəhriyar Ədilovu gördüm orada. Sonra bizim məsada Var idi dostlarınız. Zümrüt Bədəlov oradaydı. Elqiz Əkbəri gördüm. Zümrüt Bədəlov ilə rəqsi internetdə çox baxış sayı topladı. Hər birinizə doğrudan təşəkkür edirəm. Çox sağ olun. Bir çoxlarını gördüm. Elələr var ki, tanımadım. Estetik əməliyyat elətdirmişdilər deyə tanımadım. Belə idilər belə. Hə, yəni ki, tanımadım. Yəni açıq deyim sizə. Yəni biz də qapıda qarşılayanda biraz tərəddüd elədik. Hə. Amma tanıdıq sonra. O təqdimat onu deyirəm ki, klip, mahnı, yəni məkan özü hər şey öz yerində. Mənim üçün o təqdimat ən çox nəyə görə unudulmaz oldu. Çox acımışdım və gəldim, yemək yedim, doydum. Yəni həqiqətən də Bir də Zümrüt xanım qeyd elədi orada. Deyir biz 2000-lərə o nostaljik hisslər yaşatdın bizə. Mahnı? Abba hava. Çoxdan da bu şəkildə. Hə, klip təqdimatları əvvəllər daha çox dəbdə idi. Daha çox olurdu. Doğru, yaxınlar zəhmət olmasa. İndi mənə bir bəhanə oldu sizlə bir daha görüşmək. Bəli, əvvəllər xüsusilə çox dəbdə idi. Dediyim kimi Toruq həm Çınarə Məlikzadənin komandasında çalışır və həm də eyni zamanda da hobbi olaraq musiqi ilə məşğulsan, ifaçı olaraq. Bəli, və təşəkkür edirəm ki, bunu bugün tamaşaçıları da tanış etməyə siz fürsət yaratdınız. Buyura bilərsən. Çox təşəkkürlər. Təşəkkür edirəm Toruq, minnətdaram. Tək qalacaqsan, yalvaracaqsan. Eləmi? Çınarə də çox sevir mahnını. Özü də dedi ki, çox xoşdurum mahnı. Əyləş Toruq, zəhmət olmasa. Hörmətli tamaşaçılarımız, verilişimizin baş sponsoru haqqında bir daha məlumat verim sizə. Söhbət Berqa çaylarından gedir. Berqa çayları yeni mövsümdə də, payız mövsümdə də əminəm ki, sizi sevindirməyə davam edəcək. Çünki Berqanın əsas missiyası budur, xoş əhval ötürmək. Təkcə yaxşı çay təqdim etməklə yanaşı, həm də Berqa keçirdiyi tədbirlərlə, eyni zamanda konsertləri ilə çox dəbdədir. Mən xatırladım sizə yola saldığımız yay mövsümündə Dəniz Kənarı Milli Parkda Berqa çaylarının baş sponsorluğu ilə keçən konsertləri. Hələ də unutmadıq, xatirəmizdədir. Unudulmaz günlər. Unudulmaz həftələri idi həqiqətən də. Buna görə biz Berqaya çox təşəkkür edirik. İndi özünüzə yaxşı bir Berqa çayı süzün və bizi izləməyə davam edin. Çünki verilişimizin ən maraqlı məqamlarından birini indi biz təqdim edəcəyik. Söhbət Özəlin yeni mövsümündə olan yarışından, oyunlarından gedir. Dostlar, bu yarışmada çox gülürük. Hər dəfə başqa-başqa söhbətlər çıxır ortaya, sanki bir xəbər başlığı kimi. Yəni, şov-biznes nümayəndələrinin adını qeyd edəcəyik bu yarışmada. Ağ vərəq üzərində hərə bir vərəq paylayacaq və yarışmanın adı belədir. Kim kiminlə saat neçədə, harada, nə edirdi? Və şov-biznes nümayəndələrinin adını qeyd edəcəyik. İndi məsələ şərtləri izah edirəm və biz başladıq. Yazdıq, hörmətli tamaşaçılarımız, Mətin çox həyəcanlıdır və çox sərbən gülür və həyəcanla bu kağızların açılmasını istəyir. Başlayaq. Görək, nərəyə yazırlar dostlarımız. Rüya Ayxan, rəssamla, rəssam özü burada olmasa adı çəkilir. 18.45-də Təzə bəy hamamında birləşirdilər, yəni. Yəni, o Təzə bəy hamamında özdür. Yəni, onların orada nə işi var, yəni, çox maraqlı. Nə oldu? Nərmin Kərimbəyova, Ezo Seyidcahan ilə gecə 11-də efirdə ağlayırdılar. Nərmin Kərimbəyova ilə Ezo Seyidcahan. Yəqin Ezo xanım təzə şeir yazmışdı ona görə. Nərmin xanım çox həssas olduğu üçün kövrəlib. Bu niyə efirdə oturdu? Növbəti yazılan Murad Arif Namiq Qaraçıxurlu ilə səhər saat 6-da ruhi dispanserdə kartof əkirdilər.
Ruhi dispanserin həyatını çiçəkləndirirlər. Allah tövbə verir. Bəlkə mən biz eləmirəm. Ben de ay sağ ol. Çinarə Məlikzadə, Aygün Kazımova ilə gecə 3-də bilyard klubda saç yolluya çıxmışlar. Ne kesin onu parodi edirsen ona göre. Parodiyaların axırı oraya gelir. Hı, Çınar. Bilyar klubda geçer. O mənə diyeceğim mənim. Məni parodiya eləmə. Dostlar çok sağ olun. Bugün çok eğlendik sizinle beraber. Maraqlı bir akşam şovsu təqdim etdik tamaşaçılara. Ümid edirəm ki siz de məmnun qaldınız bizden. Var mı əlavə deyəcəkləriniz? Buyura bilərsiniz Çınar. Çok sağ olun. Təşəkkür edirəm. Məni belə pozitiv, dəyərli insanlarla. Bir yerdə efirə çağırmanıza görə. Siz de sağ olun. Mediyaya təşəkkür edirəm sizin ailənizə, doğma ailəyə. Bura artıq mənim evim kimidir, doğmalaşıb. Ona görə bir daha təşəkkür edirəm sizə. Biz təşəkkür edirik. Mətin. Mən də Çınarə xanımın dediklərinə qoşuluram və vaxtımı dondururam. Doğru. Çox sağ olun, təşəkkür edirəm. Ekran başında yerləşən hər kəsi də gözəl gecələr, xeyirli gecələr və xoş əhval. Və sonda səndən bir mahnı daha eşidirik. Hı, sən yanında olanda. Səhnə səndir, buyura bilərsən. Okay. Hörmətli tamaşaçılarımız, diqqətinizə görə minnətdarıq. Gecəniz xeyrə qalsın, yenidən görüşmək ümidi ilə.